10-cu iyun. Biz tamaşaçılarla hazırıq, sizin video rolikinizə baxaq. İnanıram ki, bu dəfə çox maraqlı olacaq. Çünki artıq 2 nəfər deyil, 4 nəfər buna hazırlaşıblar. Hətta uşaqlar söylədilər ki, gəldik ki, dostlarımıza dəstək olaq. Odur ki, diqqətlə izləyirik, SMS-lə dəstək olmağı da unutmuruq. Guys, I'm in Tbilisi now, in Georgia. Look at it. People here, they are very kind. They are... Hello, you are tourist, Bijo. Hello, yes. You want to see the city? Want to show me the city? Yes, I will, Bijo, конечно, show you city. No, бесплатно, no money, Bijo. Oh, I have one question. Yes, sir. I hear that Georgian people love to drink. Oh, I will show you vino, cha-cha, kachapuri, machapuri. You will show me how to drink? Of course. Oh, my friend, Bijo, this is the best street of best Georgian nightclubs with our best girls. Nightclubs? We will drink vino, cha-cha, eat, kachapuri. I'm sorry. Okay, you show me the city. But what we will do now? Vino, cha-cha, khachapuri. Sologuni. Now I'm in Nizami Street. Hi guys, now I'm in Baku and I will show you this beautiful... Salam alaikum, Gaga. Hello. Tourist, huh? Tourist, yeah, yeah, I'm tourist, yeah. Gaga, I will help you show the city. Bak, you will show me the city. Yeah, okay, it's Nizami Street, yeah? No. Ben de sen görürüm sana, bu Targovu'dur. Geçen bak, Targovu. Targovu. Oh, Targovu. Targovu, düz dağılı var. Girl catching, kızlara dvijenye. Sen bu kadar understand. Gaga, it's cold, day cold, Gaga. Bir dakika, burada. Oh, no, it's in the girls' tower, girls' tower. It's maiden tower. Yok, bir maiden China. Miran, girls' tower. Good day, good day, thank Gaga. Thank you, thank you. Ne dediler, Gaga, sağ samalyot sana. Şey, healthy plane, healthy plane, Gaga. Gaga, gel sen öpür gıdağıyım ben de. Gel. 50 mat ordun galiba, ha. Yadımdadır. Exactly. Turist, turist. 10-cu region. Sizin ütran müzisləri yetinə. Fikri və sözünüz varsa. Axşamı seyir olsun. Mən elə başa düşdüm ki, elə iki nəfər Gürcüstanda oxuyurlar. Ona görə Gürcüstan və Azərbaycan belə yan-yana. Yan-yana, yəni ki, iki vəziyyət göstərindi Vayn'da. Gürcüstanda necə, turisti qarşılar və Azərbaycanda necə. Yəni ki, əlbəttə bu humor prizmasındandır. Mən onu başa düşürəm və... Yumur hissini qiymətləndirirəm. Əlbəttə ki, belə də öl bizdə. Yəqin ki, bizdə elə Gürcüstandakı kimi bəlkə də biraz da yaxşı. Amma mən başa düşdüm ki, siz nə demək istədiniz? Həmin 50 manat siz yığıb elə Emilə versəniz pis olmazdı. Yaxşı olardı və o daha da yaxşı vayn çəkərdi. Yaxşı vayn çəkərdi. Amma siz onu eləmədiniz və yenə də 50 manat kiməsə borclu qaldınız. Çox şadam ki, siz artıq bir yerdəsiniz. 2-2, biz sizi öyrəşmişik 2-2. Aytan xanım çox yaxşı buyurdu o keçən dəfə. Necə biz, əgər siz utsaz bu motosikleti necə dördümüz sürərsiniz? Bəlkə bir dənə lülka da almaq lazım olacaq. Və çox maraqlı oldu ki, İslam, heç bir vayner bizim iştirakçılarda heç kim motosiklet sürə bilmir. Mən prost fikirləşirəm, o artıq finalda necə bunu aparacaqlar burada? Kim sürəcək bu motosikleti? İlham məlim, siz sürə bilirsiniz? Özdə necə? Məndə 3 təkərlidir. 3 təkəri, Muravey üzrə mütəxəssisəm. Burada qırağından o 2 dənə uşaq velosipedləri kimi olur, ondan bağlasaz, bir dər ötəsindən gələr. Yəni ki, sürə bilmir. Mənə gəl, Aytan xanım, diplomatı soruşmaq bu, uzadaraq yox deyirik. Aytan xanım, siz necə? Mən sürə bilirəm. Gözəl. Alqışlar gəlsin Aytan xanımın şərəfinə. Uşaqlara bir dənə prinsip. Finalda Aytan xanım çıxardar. Yıxla-yıxla öyrənmişəm. Tək olsun. Bir arada simptomları gəl. O ki, qaldı vayna. Pis deyildi. Keçən dəfəkdən yaxşı idi. Biraz dinamikası var idi. Mix, dillərdən mix. İngiliz dili, Gürcü dili, Azərbaycan dili, İngiliz dili çox yaxşıdır. Bilirəm ki, indiki cavanlar hamısı demək olar ki, ingilis dilini bilir. Siz də yəqin ki, bilməsəydiniz, eləməzdiniz, çəkməzdiniz. Pis deyildi. Lap belə yaxşı da olmadı, amma artıq siz biraz dinamikaya qatmışsınız. Yəqin ki, 4 nəfər sona görə
biraz daha iki nəfər də olsa sastavda tərkiblərində daha əla olar. Onda motosiklet biraz da uzun olmalıdır. Prinsipnə. İdeya baxımından. Yəni 4 nəfər artıq yaxşılaşır. 6 nəfər olsa əla yəqin ki olacaq. Baxarıq da var. Yaşayıb baxarıq. Bu bir zarafat idi. Sağ ol. Çox sağ olun Vadim bəy. Əslində uşaqlar, salam əleykum. Sizə uğurlar arzulayıram. Gürcüstanda da universitetdən və hamınıza ümumiyyətlə. Mən nəyə qeyd eləmək istəyirəm? Əslində bu danışığın üstündə yadımda da Yaramaz filmində o Həsən Abuçun səsinə tərcümə gedirdi belə. Belə tərcümə olsaydı daha mənə gəlir, kolorit daha yaxşı olardı. Onu da eləmək olardı. Və bundan başqa yəni nə qeyd eləməsin, düzdür, bu əlbəttə ki, zarafat idi. Çünki bizdə ümumiyyətlə pulsuz aparıb turistləri yeyib, otuzdururlar, yeyirdirlər, içirdirlər, bəli. Hətta mən biləm ki, bayram vaxtları bəzi taksilər hətta pulsuz da aparıb, atelə qoyurlar. Aytan xanım, bizdə bir adət var, ingilis dili bilməyən, xüsusən biz yaşlı və bizdən yuxarı olan yaş təbəqəsi hamısı bərk danışırlar. Başlayırlar səsini artırmağa, güya belə o başa düşəcək. Mən sənə deyirəm ki, bu çaydır, çay. Yəni ki, bu turist də baxır, başa düşmür. Amma elə bir fikirləşirə ki, səsi tonu artırmaqla o başa düşəcək. Yəni ki, siz nə fərqlidir? Bundan başqa mən bir şey, yəqin ki, İlham bunu qeyd eləyəcək bir peşəkar kimi. Səsdə elə bir sizdə həmişə problem olur bu intuition məsələsi. Vaxta görə. Nəyə görə? Vaxta görə, vaxta görə. Yox, ümumiyyətlə səs yaxşı eşidilmir. Bəzən burada çox böyük problemlər çıxıb. Pul, vaxt. Niyə Hüseynə bu problem yoxdur? Hüseyn? Hüseynin pulu da var, vaxtı da var, qızlar da boldu. Mən artıq özüm Hüseyn olmaq istəyirəm. Və bu uşaqları mən görəndə, bu uşaqları da mən görəndə Vadogildə Parni iz Baku yadımdadır 20-ci əsrin çempionları çox gözəl bir çıxış idi. Əzbər bilirəm əvvəldən axıra qədər. Hətta kim neçə qvazdik orada paylamışdı qərənfil. Deyir, siz kvartiyasınız, deyir, yox deyir, biz 4 nəfəriyik. Odur ki, bəli, uğurlar sizə 4 nəfər arzulayırsınız. Mən də əziz dostlar bir məqamı qeyd eləyərim ki, mənim üçün də xoş olardı ki, əksinə sizə də oxşamaq istəyənlər daha çox olsun. Çünki Azərbaycan dilində, rus dilində, ingilis dilində danışan gənclərimiz bu bizim gələcəyimizdir. Bu baxımdan mən sizi alqışlayıram. Amma yumor prizmanızda bir balaca iradlarım var. Həqiqətə iradlarım var əslində qalsa. Bir-iki dəfə mən özüm Gürcüstanda olmuşam. Aytan xanım, taksist mənə 5 liranın yerində 10 lira istəyirdi. Nə bilim, bax, girirdik restorana, görürdüm ki, özünüz də deyirsiniz, hə, əksinədir, bizdə belə deyil, onlarda elədir. Xüsusən də biləndə ki, Azərbaycandan gəlirlər, oil, petrol, money, hə, gəl bura, pəs soymağa kişi nə olub, nə xəbərdir. Dəfələrlə bunlar rastlaşmışam, ona görə bir də küsmüşəm, bir ara gedmirəm ora. Bizdə, Vadu müəllim tamamilə düzgün deyir, yoxsa Aytan xanım dedi, bilmirəm, bizimki də fədakarcasına bir də görürsən ki, gəlib evinə də qonağı gətirər, yedizdirər, içizdirər, pul da götürmə, göndərər. Həqiqət bir balaca əksinədir. Siz nədənsə bunu belədiniz, bilmirəm, zəmanə bəlkə dəyişib. Hər halda 4 nəfər siz oyunda qalmaq ehtimalınız çoxdur, qohumlarınız çoxdur, sizə səs göndərəcəklər yəqin ki. Uğurlar sizə, görək kim qalır. Sağ olun. Çox sağ olun İlham bəy. 10-cu region, buyurun.